Daxili işlər orqanlarında kadr dəyişikliyi olub. Bu barədə nazir general polkovnik Vilayət Eyvazov əmr imzalayıb. Əmrə əsasən Gəncə şəhər baş polis idarəsinin təşkilatı inspeksiya bölməsinin rəisi polis polkovnik leytenantı Talih Ağalı vəzifəsindən azad edilib. O, Bakı şəhər baş polis idarəsi rəisinin şəxsi heyətlə iş üzrə böyük köməkçisi təyin olunub. Əvvəlki böyük köməkçi polis polkovniki Əli Vəliyev xidmətdə olmanın son yaş həddi ilə əlaqədar təqaüdə göndərilib.